Salam izleyiciler, kanalın növbəti videosuna baxırsınız. Bu video siqareti necə tərk etməyinizə bağlı olacaq. Əlbəttə ki, siqareti 100% tərk edəcəyiniz qarantisində vermirəm. Siqaret çəkən 3 tip insan var. Bunu yüngül, orta, ağır mərhələ kimi adlandıra bilərik. Gəlin bu 3 tipi araşdıraraq siqaret tərk etmə yollarını təyin edək. Birinci tip hələ siqaret çəkməyə təzə başlayıb. Siqaret çəkməyə təzə başlamış insanlar ilk günlərdə və ilk aylarda ədədlə alıb çəkirlər. Yəni, bir qutu siqareti 15 günə, bəlkə də 20 günə çəkirlər. Bu tip insanlar adətən 14-18 yaş arası insanlardır. Hələ siqaretin ziyanını dərk eləmirlər. O tip insanlara məsləhətim budur ki, ilk öncə 4-5 il siqaret çəkən adamla söhbət edəsin və soruşsun ki, gündəlik olaraq siqaretin onun səhhətində hansı problemləri yaratdığıdır. Böyük ehtimalla həmin adamlar bu cavabları verəcəklər. Az-az şükürürəm, mütəmadi olaraq tüpürürəm, gündəlik boğaza bəlğəm yığılır, səhər yuxudan duranda gümrahlığımı hiss eləmirəm. Bu saydıqlarım siqaretin yaratdığı yüngül, amma çox narahat edən fəsadlarıdır. Bu tip insanlara bir məsləhətim də odur ki, YouTube kanalımda siqaret tərk etdikdən sonra insan orqanizmində nələr baş verdiyi haqqında video var. Onu izləsinlər. Linkini açıqlamalar və şərhlər bölümündə qeyd edəcəm. Hal-hazırda bu videonu izləyən şəxs, sən bu tip insansansa, sənə verdiyim 2 məsləhəti də yerinə yetir. Videonun sonuna yaxın 3 tip siqaret çəkən adamlar üçün də ümumi bir məlumat verəcəm. Onun üçün də videonu sona qədər izlə. Keçək ikinci tipə. Bu tip insanlar bir qutu siqareti 2-3 günə çəkirlər. Yəni, artıq 2-3 illi siqaret çəkən insanlardır bunlar. Burada sadəcə maraqlı məqam odur ki, bu insanlar siqareti ancaq bədən tələb etdiyi də çəkirlər. Bayaq qeyd etdiyim yüngül problemlər də bura aiddir. Üçüncü tip siqaret çəkən insanlar isə günə 3 qutu və daha artıq siqaret çəkən insanlardır. Bir insanı bu qədər siqaret çəkməyə vadar edən nədir sizcə? İndi deyə bilərsiniz ki, problemlər, dərd, sıxıntı. Bəli, ola bilər, amma bu sadəcə bir və ya bir neçə səbəblərdəndir. İnsanı gün ərzində 3-4 qutu siqaret çəkməyə vadar edən şey vərdişdir. Bəs bu vərdişlər necə yaranıb? İndi sizin üçün bunlara sadalayacağım və bundan sonra sizə siqareti tərk etmək üçün 3 önəmli məsləhət verəcəm. Gəlin öncə bu vərdişləri necə yarandığına baxaq. Bu vərdişləri biz necə yaratdıq? Məsələn, yanında kimsə dostlarından siqaret yandırarsa, sən də psixoloji olaraq onun elədiyi hərəkət edirsən və sən də bir siqaret yandırırsan. Halbuki 2-3 dəqiqə bundan qabaq ilə çəkmişdin də. Spirtli içki içən zaman siqaret yandırırsan və özünü inandırırsan ki, bu məni daha da meyxoş eləyəcək. Bir saat ərzində bəlkə də 10-15 ədə siqaret çəkirsən. Hər çəkdikcə də tələbin heç azalmır. Çünki bədənin spirtli içkinin təsirindən artıq keyiyib. Adətən, bəzi insanlar tualetə gedən zaman siqaret yandırır. İşinin uzun sürəcəyini anlayaraq, hətta 2 dəfə, 3 dəfə çəkirlər. Bu cür insanlar hətta deyirlər ki, tualetə girdimcə mütləq siqaret çəkməliyəm. Bu məndə adətdir. Sonra evdə siqaret çəkməyən insan, çöldə olduğu bütün gün ərzində çoxlu siqaret çəkir ki, mən onsuz evə gedəndə çəkə bilmirəm. Evdə siqaret çəkmirəm ümumiyyətlə. Və yaxud, boşluq tapan kimi siqaret çəkən insanlar da var. Məsələn, bir iş görən zaman xırda boşluq tapdığıca siqaret çəkirlər. Amma baş qarışıq olduğu vaxt heç yadlarına belə düşmür. Sonra yemək yiyəndən dərhal sonra siqaret çəkən insanlar da var. Bunun kimi nə qədər vərdi saya bilərəm sizə? Ümumiləşdirsək, insanı gündə 3-4 qutu siqaret çəkdirən şey boş bekarçılıqdır. İndi isə gəlin siqareti tərk etmək üçün 3 əsas məsləhətimi sizə verin. Birinci qızıl məsləhət. Siqareti tərk etməkdən ötürü birinci vərdişinizi tərk edin. Hər tualetə gedəndə, spirtli içki içdikdən sonra, yemək yedikdən sonra siqaret çəkməyin. Özünüzü bir 5-10 dəqiqə saxlayın və başınızı qatacaq bir şeylər axtarın. Biraz başınız qarışandan sonra siqaret hələ ki yadınıza düşməyəcək. Ancaq bədən siqaret tələb edən zaman çəkin. Hardasa bir həftə, 10 gün bunu eləməyə çalışın. Siqareti birdən atmayın. Bu, orqanizminizdə gələcək üçün ciddi fəsadlar yarada bilər. İkinci qızıl məsləhət. Artıq 10 gündən çoxdur ki, siqaret çəkmə vərdişlərinizi tərk etdiyinizi fərz edin. Yalnız, bədən tələb etdiyi zaman çəkirdiniz.
artıq sigaret tələbinizlə mübarizə etməyin vaxtı gəlib çatmışdı. Tələbinizə qalib gəlməyə çalışın. Bunun üçün nə etmək olar? 7-8 saat və ya daha az, daha çox sigaret çəkməmisinizsə, ürəyiniz həddən artıq sigaret istəyir. Bilirəm ki, ciyəriniz yanar. Bu zaman ağzınıza nanəli saqqız atın və dərindən bir neçə dəfə nəfəs alın. Sizi inandırım ki, sigaret çəkmiş kimi olacaqsınız. Çünki nanəli saqqız insanın içinə sərinlik verir və ağ ciyərinizi rahatlaşdırır. Nəfəsinizin açıldığını hiss eləyəcəksiniz. Bu da sizə ləzzət eləyəcək. Mütəmadi olaraq idman eləyin. Misal üçün, hər sigaret tələbi gəldikdə nəfəsiniz kəsənə qədər məşq eləyin. Nə bilim, 10 dənə jim vurun, 20 dənə pres vurun. Sonra hiss eləyəcəksiniz ki, əvvəlkinə nisbətən daha yaxşı nəfəs alırsınız. Bu da sizə psixoloji olaraq motivasiya verəcək. Bu dediklərimi müəyyən müddət təkrarlayın. Müəyyən vaxt sonra sizi inandırım ki, sigaret artıq gündəlik həyatınızı yadınıza belə düşməyəcək. Sizə sadə gəlsə də, nanəli saqqız və nəfəs kəsənə qədər idman etmək bu mərhələdə çox önəmlidir. Üçüncü və ən əsas məsləhət. Sigareti bizə çox çəkdirən ən əsas səbəb psixologiyamızdır. Psixoloji olaraq sigareti beyninizdə negativləşdirin. Məsələn, düşünün ki, cibinizdə cəmi 5 manat pulunuz qalıb. Biləcəridən əhmətliyə gedəcəksiniz və çox açsınız. Sigareti sizi burada artıq aclıq, yol pulu arasında seçim etməyə məcbur qoyacaq. Əgər siz sigaret alıb yemək yeməsəz, ac qalacaqsınız. Bir müddət sonra başınız ağrıyacaq. Avtobusa və yaxud taksiyə minən zaman üstünüzdən küllü qabı iyi gələcək. İnsanlar sizdən uzaqlaşacaqlar. Və ya həm yemək, həm də sigaret alsaz, yol pulunuz qalmayacaq və istədiyiniz yerə gedə bilməyəcəksiniz. Əgər sigaret almasaz, həm qarnınız doyacaq, həm də istədiyiniz yerə gedə biləcəksiniz. Əgər yenə bədəniniz sigaret tələb edərsə, başqasına möhtac qalacaqsınız. Bu da sizi narahat eləyəcək. Görürsünüz, bir dənə sigaret sizi mənəvi cəhətdən nə vəziyyətə qoydu. Halbuki siz sigaretə ən azı 2 manat verməkdənsə, 50 qəpik verib bir nanəli saqqız alıb sigaret tələbinizi qarşılaya bilərdiniz. Ümumiləşdirsək, sigaretə siz həm mənəvi, həm maddevi, həm də səhətinizə problem yaradacaq qədər möhtaçsınız. Bu dediklərimi sırası ilə tələsmədən yerinə yetirsəz, siz də sigareti bir gün tərk edəcəksiniz. Unutmayın, birinci vərdişinizə, sonra tələbinizə qalib gəlin. Ondan sonrası özü gələcək və bir də görəcəksiniz ki, 4-5 aydır sigaret çəkmirsiniz, heç yadınıza belə düşmür. Videonun sonuna gəldik. Əgər videonun sizə faydalı olacağını düşünürsünüzsə, videonu bəyənməyi və kanalıma abunə olub mənə dəstək olmağı unutmayın. Sağ olun, salamat qalın.